Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, xoş gördük hər birinizi. Mən təlimçi Gülşən Həşimova. Məlum olduğu kimi hər gün sizlər üçün kanalımda dəstək mahiyyətli həm Azərbaycan dilindən, həm kurikulumdan test izahları, mövzu izahları paylaşılır. İnşallah izahlarım sizlərə faydalı olar. Əgər faydalı olarsa, bəyənməyi, öz dəyərli şərhlərinizi mənimlə bölüşməyi unutmayın. Nəzərinizə çatdırım ki, hər gün paylaşılan izahlarımdan xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə kanalıma abunə olun ki, izahlar sizə bildiriş şəklində gəlsin. Bugün mən sizlərə sertifikasiya imtahanında Azərbaycan dilindən qarşınıza çıxa biləcək model tip testlərin izahını təqdim edəcəm. Həmçində MİQ imtahanında sizin qarşınıza çıxa biləcək model tip test izahlarındandır. Ona görə diqqətli olaq, ixtisası ibtidai sinif müəllimliyi olan hər kəs ekran qarşısına daha yaxın əyləsin, görək bizi hansı sual tipləri gözləyir. Başlayaq birinci sualımızdan. Birinci sualımızda bizə deyir ki, altından xətt çəkilmiş söz sifət deyil. Gəlin baxaq. Baxın, sərt sözü necə sərt sifətdir də? Bunu çıxırıq. Gənc sözü, gənc, qoca, bunlar sifətdir, düzdür? Bunu da çıxırıq. Bugünkü ümumiyyətcə ki, bu şəkildə ki, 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 ki şəkildisi sifət düzəldir. Sifət düzəldiyi üçün avtomatik bugünkü hadisə burada bugünkü sifətdir. Ona görə bunu da çıxırıq. Məcazi məna, məcazi necə? Bu da sifətdir, bunu da çıxırıq. Bir dənə variantımız qalır, D variantı. D variantı da deyir ki, belə vəziyyət. Deyəcəksiniz ki, necə vəziyyət? Yaxşı, razıyam, necə vəziyyət, yəni necə sualına cavab verir. Amma hər necə sualına cavab verdi deyənə biz bunu sifətmi götürəcəyik? Xeyr. Burada bu belə sözü ümumiyyətcə əvəzlikdir. Əvəzlikdir. Bəzi müdavimlər bunu qarışdırır. Deyir ki, məsələn, müəllim belədir, elədir, bunlar sifətdir və yaxud başqa bir zərf funksiyasında işlədir. Xeyr, məsələn, mən sizə həmişə misallarımda göstərəm. Ta ki, iki bacıdır, Günay, Gülay. Bunlar bir-birlərin ikizlər, paltarlarını giyə bilərlər. Amma bir-birləri ola bilməz ki, burada sadəcə belə vəziyyət necə sualına cavab verə bilər. Hə, amma o demək deyil ki, bu sifətdir. Burada belə sözü əvəzlikdir. Hə, ona görə bizim doğru cavabımız olacaq D variantı. Keçək növbəti testimizə. İkinci sualımızda bizə deyir ki, hansı cümlədə işarələnmiş söz zərf sayılmır? Aha, gəlin baxaq. Əyri oturaq, düz danışaq. Baxaq, bax, düz danışaq. Burada zərfin yanında gəlib, ona görə xəbərin yanında gəlib, üzr istəyirəm, yəni feilin yanında gəlib. Baxın, deyir, əyri oturaq, düz danışaq. Tərs bildirir də, hərəkətin tərsini bildirir. Ona görə düz danışaq, bunu çıxırıq. Yəni, bu zərfdir. Bizə deyir, zərf sayılmır amma. B-yə baxaq, düz gedib irəlidən dönməlisən. Burada da yenə hərəkətin tərsini bildirir. Bunu da çıxırıq. Sonra keçək D-yə. D variantda deyir ki, qələm əyri yonulsa düz yazar. Yenə də tərsini bildirir. Yəni necə yazar, nə tərsdə yazar. Sonra Y-yə baxaq, yazılanları düz oxu. Nə tərsdə, yenə də tərsini bildirir. Amma baxın C variantına. Düz gözlərimin içinə baxırdı. Düz. Bax, deyir ki, düz gözlərimin içinə baxırdı. Burada gələn düzü cümlədən çıxardaq, gözlərimin içinə baxırdı. Görsünüz, deməli, düz sadəcə cümlənin təsir gücünü artırıb. Cümlənin təsir gücünü artıranda nə olurdu? Ədat olurdu, bəli, ədat götürürdük biz. Doğru cavabımız olacaq C variantı. Müəllimlər, bir məsələni də nəzərinizə çatdırım ki, istər MİQ olsun, istər sertifikasiya olsun, hal-hazırda həm Azərbaycan dilindən, həm də kurikulumdan yeni dərslərimizə qeydiyyat başlayıb. Əgər qoşulmaq istəyirsinizsə, 055-280-5924 nömrəsində əlaqə saxlaya bilərsiniz. İstər MİQ üzrə, istər sertifikasiya üzrə dərslərimizə qeydiyyata düşə bilərsiniz. Bir məsələni də nəzərinizə çatdırım, imtahana az qalıb, stresimizi kənara ataq, qorxularımızı kənara ataq. Bir düşünək ki, imtahandan keçənlər niyə keçirlər? Bir növ belə bir situasiya var, bunu istəyərdim sizinlə bölüşüm. İnsanın qorxusu həmişə onun yaşayacağı çətinlikdən daha çox onu sıxa bilər. Yəni necə? Məsələn, tutaq ki, dişin ağrıyır. Dişin ağrıyır deyənə diş həkiminə getmirsən. Diş həkiminə getmirsən ki, dişin ağrıyır ki, həkimdən qorxursan da belə deyim. Hə, amma diş həkiminə getsən, o dişin çürüməyəcək, dişin çürüntüsü sənə əziyyət verməyəcək. Hə, sən o deməli qorxumuz həmişə bizə bir ön plan
irəli gəlir. Ona görə qorxularımızdan ilk növbədə imtahana gediriksə azad olmalıyıq, həyəcanı kənara atmalıyıq, maksimum dərəcədə belə deyək, özümüzü ələ alıb imtahana getməliyik. Yəni, imtahan elə bir prosesdir ki, burada nə ölüm var, nə itim var. Yəni, qorxulu bir proses deyil. Ona görə özünüzü çox sıxmayın. Bildiklərinizi, düşündüklərinizi yazacaqsınız. Belə düşünün, belə adaptasiya olun. Yəni, indiyə qədər oxuduqlarınız, yəni, qıraq bir şey gəlib düşəsi deyil ki. Yəni, mən də ona görə kanalımda sizlər üçün dəstək mahiyyətli izahlar paylaşıram. İmtahana qədər sizlərlə birlikdəyəm. Siz də ona görə maksimum dərəcədə çalışın ki, öz qorxularınıza bir növ belə deyək, qorxular isə yox, siz qorxularınıza qalib gələsiniz. Narahat olmayın, imtahandır, istər MİQ olsun, istər sertifikasiya olsun, gələcək, keçəcək, yaxşı da uğurla verəcəksiniz. Gəlin keçək növbəti testimizə indi. Baxaq üçüncü testimizə. Həm modal söz, həm də bağlayıcı kimi işlənmiş cümləni müəyyən edin. Aha, həm modal söz, həm də bağlayıcı deyir bizə. Yaxşı günlərimiz də həyatımızı bəzəyir. Baxın, yaxşı günlərimiz də. Burada də düzdür, bağlayıcıdır, amma modal sözümüz yoxdur. Bizə deyir, həm modal söz olsun, həm bağlayıcı olsun. Ona görə A variantını çıxırıq. Keçək B variantına. Təəssüf, sən də bizimlə olmaq istəmədin. Baxın, burada bu B variantını saxlayayım. Çünki cavabımız elə bu olacaq. Gəlin, izah verim, eyviyyəm. Və deyir, təəssüf, modal söz, sən də bağlayıcı. Deməli, doğru cavab B-də. Amma digər variantları da sizlər üçün izah edəcəm ki, istəmirəm ötəri keçim üzərindən cavab budur deyim keçim. Qoy, hər biri sizə aid olsun. C variantı deyir ki, yaxşı, indi məqsədin nədir? Yaxşı, düzdür, modal sözdür, amma bağlayıcı yoxdur burada. Ona görə C-də gedir. Əgər əsərin xülasəsini yazdırsa, bizə təqdim etsin. Əgər burada, bir növ, belə deyək, bağlayıcıdır. Amma burada modal söz yoxdur. Ona görə bunu da çıxırıq. Burada deyəcəksiniz ki, xülasə. Burada xülasəsini. Burada əsas nitq səsi kimidir. Əgər xülasə köməkçi nitq səsi olsaydı, modal söz olsaydı, hər iki tərəfdən virgül olardı. Sonra keçək Y variantına. Düzü fikrimi ifadə edə bilmədim ki. Bilmirəm ki. Baxın, düzü nədir? Modal sözdür. Razıyaq. İndi keçək fikrimi ifadə edə bilmədim ki. Ki burada ədatdır. Həm bizə bağlayıcı lazım idi. Elə ona görə doğru cavabımız 3-də B variant oldu. Keçək növbəti testimizə. Çalışın siz də maksimum dərəcədə kanalı digər yoldaşlarla, müdavimlərlə bölüşəsiniz ki, artıq mən sizlər üçün neçə vaxtı hər gün dərslər keçirəm kanalımda, digər müdavimlər də agah olsunlar, onlar da dərsləri izləyə bilsinlər. Sonra keçək dördüncü testimizə. Hansı frazoloji birləşmənin mənası verilməyib? Gəlin baxaq. Deməli, aldatmaq, gəlin bir-bir variantları oxuyaq. Ürəyi düşmək, yəni qorxmaqdır. Bax, bu var. Əl ayağa düşmək, yalvarmaqdır. Bu da var. Deməli, ələ salmaq, lağ etməkdir. Bu da var. Gözünə kül üfürmək, yəni aldatmaq. Baxın, bu da var. Deməli, doğru cavabımız D olacaq. Mənası verilməyən D-dir. Gözü ayağının altını görməmək, bu bilirsiniz nədir? Özündən razı insanlar olur, hə, yəni deyir, bura elə bir hər yeri mən yaratmışam. Yəni, bu tip insanlar olur, hər gözü heç nəyi görmür, ancaq özlərini yaxşı, özlərini mükəmməl bilirlər. Bax, gözü ayağının altını görməmək bu deməkdir. Amma burada bunun, belə deyək, mənası yoxdur. Ona görə doğru cavabımız olacaq D variantı. Keçək növbəti testimizə. Növbəti testimizdə çox mənalı sözlərdən biri amonimlik xüsusiyyətinə malik deyil. Aha, amonimlik. Ümumiyyətcə, çox mənalıq nədir? Çox mənalıq deyəndə bir dənə həqiqi məna olur mütləq. Bir də o həqiqi məna ilə bağlı törəmə mənalar olur. Bax, çox mənalıq budur. Bəs amonimlik nədir? Amonimlik yalnız və yalnız həqiqi mənada olur. Gəlin baxaq. Boğaz sözü coğrafiyada termindir, bir də insanın boğazı. Bu mənada işlədə bilirik biz bunu. Bir də, məsələn, çəkmənin boğazı, yəni çox mənalı kimi də bunu istifadə edə bilirik. Ona görə A-nı çıxırıq. Sonra gecək burun. Burun həm coğrafiyada termindir, həm insanın burnu, həm də, məsələn, deyək ki, tutaq ki, çəkmə, elə nəyinsə burnun götürək də məcazi mənada işlədə, tutaq ki, deyim, nə göstərim sizə bir misal yaxşı. Tutaq ki, çəkmənin elə burnu
və yaxud çox misal göstərmək olar. Yəni, burun deyəndə çox mənalı mənada o formada işlənir. Ona görə bunda çıxaq. Sonra keçək kök sözünə. Kök sözü bir var kök insan, bir də var o yediyimiz kök mənasında, tərəvəz mənasında. Tərəvəz mənasında istifadə edə bilərik. Sonra biri var tut sözü. Tut, biri var tutmaq, fiil mənasında. Bir də var tut, sözü tutmaq məcazi mənada. Axı, bizdən çox mənalıq da istəyir. Ona görə sözü tutmağı da göstərdim ki, çox mənalıq. Keyfə nə göstərək? Kökə daha doğrusu, özür istəyirəm. Kökə, məsələn, keyfi kökü olmaq, bax, keyfi kök, bax, çox mənalı mənada bu formada istifadə oluna bilər. Ona görə bunların hamısını həm çox mənalığını tapdıq, həm məcaz amonimliyini göstərdik. İndi gəlin görək, bizə deyir ki, amonimlik xüsusiyyətinə malik olsun. Sözlərdən biri amonimlik xüsusiyyətinə malik deyil, daha doğrusu. Biz bunlar oldu deyənə bunları çıxdıqda düzdür. Həm çox mənalı oldular, həm amonim oldular. İndi amma gəlin baxaq ətək sözünə. Ətək sözü bir var ətək, o giydiyimiz ətək mənasında. Paltar, yəni giydiyimiz ətək o mənada. Bir də var dağın ətəyi. Bu artıq çox mənalıdır, amonim deyil. Bizə deyilə onu soruşurdu da. Deyir, çox mənalı sözlərdən biri amonimlik xüsusiyyətinə malik deyil. Hə, elə doğru cavab olacaq D variantı. Sonra keçək növbəti testimizə. Növbəti testimizdə bizə deyir ki, sözlərdən birinin yazılışı və deyilişi arasında 3 fərqli məqam var. Aha, gəlin baxaq. Elə A variantını götürək. Bizə deyək. A variantını götürək, yazaq. Şad. Damaq. Aha, şad damaq şəklində. Şaddanmaq. Bax, bunun tələffüzündə elə bunda olacaq 3 məqam. 1, 2, bura bunun birini yazmamışam, bunu da əlavə edeyim. Şaddanmaq. 2 dənə mı olacaq? N-nın biri mı ya keçəcək? Şaddanmaq şəkildə tələffüz olunacaq. Elə doğru cavab olacaq. A variantı. Sonra keçək növbəti testimizə. Müəllimlər, növbəti testimizdə bizə deyir ki, mücərrəd mənalı isimlərdən biri düzəltmədir. Bu testin izahına baxaq. Həm isim olsun, həm də mücərrəd olsun. Ümumiyyətcə, mücərrədlik onsuz ismə aiddir. Amma bəzən testlərdə gətirir, sifəti verir. Çox müdavim deyə bilir ki, sifət məcazi mənada olur. Xeyr, məcazili ismə aiddir, sifətə yox. Gəlin elə A variantına baxaq. Xeyrxalq olmaq vicdani borcum. Çox adam deyir ki, müəllim deyir, vicdani, test tapır, anı gətirir. Xeyr, vicdani sifətdir. Sifət olduğu üçün düzdür. Bunda mücərrətlik mənası var, oxşayır. Amma sifət deyil axı. Ona görə, özür istəyirəm, isim deyil axı. Sifətdir. Ona görə bunu çıxırıq. Sonra keçək B-yə. Yaxşılıq unudularsa, nankörlük sayılır. Hə, baxın, yaxşılıq sifətdən düzələn isimdir. Yaxşı sifətindən yaxşılıq mücərrəd mənalı isim düzəlib. Hə, bizə də düzəltmə olsun deyir. Elə bu da görsün, yaxşı sözün kökü leksik şəkəçi. Nankör sözün, burada nankör sözündə də götürəndə nankörlük götürəcəyidir, nankörlük sayılır. Hə, look da leksik şəkilçi olacaq. Hə, ona görə doğru cavabımız elə B variantı olacaq. Sonra keçək növbəti testimizə. Bizdən düzəltmə, məcazi mənalı düzəltmə isimləri istəyirdi, ismi istəyirdi. Biz də tapdıq B-dir. Deməli, 8-ci testimizdə feyli sifət, isimdən düzələn sifət, feyildən düzələn sifət. Bunu istəyir, gəlin baxaq. Deməli, birinci gəlin feyli sifəti tapaq. Dondurmalı piroqun dadına baxdıq. Burada dondurma sözün köküdür, ulu leksik şəkilçidir. Bu, isimdən düzələn sifətdir. Buna gəlin 2 elə anı verək, 2 A yazaq. Sonra beyni oxuyaq. Bu çay artıq içiləsi deyil. İçiləsi, ası, əsi. Feyli sifət şəkilçisi. B. 1-ə B. Deməli, 1-ə B, 2-yə A. Gəlin variantlarımıza baxaq. 1-ə B, 2-yə A. Baxın, elə C variantında. 1-ə B, 2-yə A. 3-ə C olacaq. Gəlin, 3-ə də baxaq. Evdə daim güləyən uşaqlar var. Feyildən düzələn sifət. Baxın, ağa nəğən güləyən. Sonra bu sənədlər vaxtında yoxlanılmalıdır. Təsiflənən fiil burada da yoxlanılmalıdır. Təsiflənən deyir. Ona görə D variantı, C variantı doğru cavabımız oldu. Keçək növbəti testimizə.
Deməli, bu testimizdə deyir ki, hansı fiilləri iki şəkildə düşünə bilərik? Aha, gəlin baxaq görə iki şəkildə düşünə bilərik. Deməli, birinci deyir ki, qopar. Baxın, buna məsələn deyirəm ki, meyvəni ağacdan qopar. Bax, əmr edirəm. Bax, görürsünüz, əmr var. Meyvəni ağacdan qopar. Bir də deyirəm ki, yara qaysaq bağlayıb qopar. Hə, burada artıq xəbərdir. Birində əmr oldu. Bax, deyirəm ki, meyvəni ağacdan qopar. Nə et qopar? Hə, burada əmr şəklidir. Bir də var, deyirəm ki, yara qaysaq bağlayıb qopar. Hə, burada xəbər şəklidir. Deməli, biri götürəcəm. Ütülətdim. Bax, deyirəm ki, məsələn, ver, ütülədim daha doğrusu. Ver, ütülədim. Hə, burada əmr elədim. Bir də var, deyirəm ki, mən bu paltarı ütülədim. Hə, burada əmr eləmirəm ki, xəbər şəklində keçmiş zamanda d, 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 keçmiş zaman. Deməli, ikini də götürəcəm. Sonra baxaq, keçirdim. Keçirdi sözündə ümumiyyətcə bir mənada istifadə eləyə bilərik. Məsələn, deyirik ki, tutaq ki, o buradan keçirdi. Bir də var, deyirəm, bunu bu, əslində vurğusuna görə dəyişməyi qəti şəkildə tələffüz biz şəkilə görə seçə bilmərik. Yəni, vurğusuna görə dəyişmək onun hansı şəkildə işlənməyi deyil. Yəni, məsələn, keçirdi sözü vurğusuna görə dəyişəcək. Məsələn, deyirəm, o buradan keçirdi. Bir də var, deyirəm, işığı keçirdi. Hə, bax, bu vurğusuna görə dəyişir. Çünki idi imiş isə hissədikləri vurğu qəbul etmir axı. Ona görə əgər desəm o buradan keçirdi, burada irə düşəcək. Keçir idi olacaq. Gördünüz? Keçirdi. Bir də var, deyirəm ki, işıqları keçirdi. Nə etdi? Keçirdi. Hə, burada artıq sona düşəcək. Bu vurğu məsələsidir. Mən bunu vurğunu qatmıram. Bu şəkilə aidiyyatı yoxdur bunun. Hə, ona görə gəlin keçək növbətini oxuyaq. Deməli, dağıtdım. Burada ümumiyyətcə yoxdur. Bunu çıxırıq. Üçü də çıxdıq. İndi keçək 5-ə. Oxuyaq. Bir var, deyirəm ki, bu iki formada istifadə oluna bilər. Bir əmir, bir də arzu. Deyirəm ki, kaş oxuyaq. Bir də var, deyirəm ki, biz oxuyaq. Biz oxuyaq, əmr edirəm. Birində arzu, birində əmir. Deməli, 1, 2, 5 doğru cavabımız oldu. D variantı. Deməli, növbəti testimiz hansı sözlər yer zərfi olmasa da yer zərfli ola bilər sualıdır. Deməli, A variantda deyir ki, ümumiyyətcə bizə soruşur ki, yer zərfi olmasın, amma yer zərfli olsun. Gəlin, yer zərflərini biz çıxaq. Bax, sağa, yuxarı yer zərfidir də çıxıram. Sonra içəri yer zərfidir çıxıram. Geri yer zərfidir çıxıram. Aşağı yer zərfidir çıxıram. Qaldı B. B-də deyir ki, biz, eyvan, ev. Hə, indi deyəcəksiniz ki, müəllim, nə biləcəm yer zərfidir, yer zərfliyi deyil. Mən sizə bunun rahat yolunu öyrədim. Yer zərfi konkret bir yeri bildirmir. Məsələn, deyirəm ki, aşağı, yuxarı, sağa, bu yer zərfi konkret bir yeri bildirmir. Amma yer zərfli isə konkret bir yeri bildirir. Məsələn, deyirəm ki, eyvana, bax, konkret bir eyvana gedirəm, haraya? Yəni, bilirsən ki, konkret harası gedirsən də bu yerə. Məsələn, evə gedirəm, haraya? Evə. Hə, yəni, artıq sən burada bilinir ki, evə gedirsən. Amma məsələn, aşağı gedirəm, hansı aşağı, harda ki aşağı, mən burada nə bilim ki, nədən söhbət gedir. Hə, deməli, yer zərfində konkretlik olmur. Amma yer zərfliyində konkretlik özünü göstərir. Məsələn, baxın B-yə. Biz, eyvan, ev. Məsələn, tutaq ki, bizə gedirik. Haraya? Görürsünüz, yer zərfliyidir. Eyvana gedirəm. Haraya? Eyvana. Evə gedirəm. Haraya? Evə. Deməli, doğru cavab oldu. B variantı. Bu bizim, mənim sizə təqdim etdiyim modiyatif testlərin 10 testin izahı. İndi sizə bir dənə test vermək istəyirəm. Test deməzdim. Bunların tərkib hissəsindən olan bir sözün tələffüsünü, daha doğrusu iki sözün, sənətkarlıqla sözünün tələffüsünü rəylərə qeyd etməyi bizə tapşırıq olaraq verirəm. Bir də üstələmək sözünün tələffüsünü rəylərə tapşırıq olaraq transkript formasında verməyi bizə tapşırıq olaraq sizə verirəm. Yazın görək müəllimlər kimlər düz yazacaq, rəyləri oxuyacağım. Həmçinin də bundan əlavə rəylərdə öz dəyərli şərhlərinizi mənimlə bölüşməyi unutmayın. İnşallah izahım sizlərə faydalı olar. Qeyd etdiyim kimi hər gün kanalımda həm Azərbaycan dilindən, həm kurikulumdan izahlar paylaşacağım. Deməli, sözləri bir də qeyd edirəm. Sənətkarlıqla
bir de üstələmək. Bax, bu iki sözün tələffüz formasını r-lərə qeyd edərsiniz. Əsas, yəni lazımlı olan tapşırıq diplərindən olduğu üçün bu söz ikisini seçdim ki, görək tələffüz formalarını düzgün bilirikmi, bilmiriksə də öyrənək. Deməli, mən burada əlaqə nömrəsində qeyd etmişəm. Əgər dərslərimizə qoşulmaq istəsəz, istər MİQ, istər sertifikasiya üzrə 055-280-59-24 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın, kanalı izləmədə qalın. Hər gün sizlər üçün izahları təqdim etməyə davam edəcəm.